بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله الواحد الأحد الفرد الصمد الذي لم يلد ولم يولد ولم يكن له كفوا أحد. ثم الصلاة والسلام على سيدنا وعلة وجودنا محمد صلى الله عليه وعلى آله الطيبين الطاهرين المعصومين المنتجبين. أما بعد، قال الله سبحانه وتعالى في محكم كتابه ومبرم خطابه: إن تبدوا الصدقات فنعما هي وإن تخفوها وتؤتوها الفقراء فهو خير لكم ويكفر عنكم من سيئاتكم والله بما تعملون خبير. صدق الله العلي العظيم. Ayə-i şərifə oxuduq. Qur'an-ı Kerimin Bəqərə surəsindən sədəqə haqqındadır. Sədəqə vermək haqqındadır. Ki sədəqələr haqqında Qur'anda ayələr çoxdur. Əvvəldə sədəqə sözünün lüğəti mənası nədir? Onu istəyirəm ərz eləyək. Əs-sədəqətü ma yuxricuhul insan min malihi ən vəchil qurbə. Rağib İsfəhaninin müfrədat, ki, lüğət kitabıdır, Qur'anın lüğətidir. Qur'anda olan kəlmələrin ki, lüğətidir. Deyir, sədəqə ona deyirlər ki, insan onu öz malından çıxardır. Amma ələ vəchil qurbə, qurbət qəst ilə. Allaha yaxın olmaq qəsdi ilə. Kəz zəka, lakinnə sədəqətə fil əsl tuqalı lil mutətəvvi bih. Deyir, sədəqə zəkat kimi. Bilir ki, zəkat da insan öz malından çıxardır. Ona deyilər, malının bir miqdarını çıxardmağı ki, o cürə ki, o miqdar ki, əməliyyə risalələrində ki, fikr kitablarında yazılıbdır. Amma əslində sədəqə o müstəhəb çıxarılan mallara deyilir. Zəkat isə və zəkatü lil vacib. Amma və qəd yusəmməl vacibu sədəqətən. Bəzən biz görürük ki, çoxdur, şayidir ki, vacibi hətta o vergilər də, onlar da sədəqə adlanıbdır ki, Qur'an-ı Kerimdə, məsəl üçün, Allah zəkat haqqında buyurur ki, ya Peyğəmbər, xuz min əmvalihim sədəqə fəzəkkihim. Onların malından sədəqə alqinən. Sədəqədən məqsəd burada, yəni zəkat. Burada vacibi sədəqədir. Və yaxud ki, zəkatın məsrəfini ki, Allah Qur'an-ı Kerimdə bəyan eləyib ki, fəqirlər, miskinlər, zəkat yığanlar, yolda qalanlar, fi səbilillah, ki, qəlbləri imana tərəf döndərməkdən ötəri ki, əlləfəti qulub deyərlər, Allah Teala bu cürə bəyan edib: "İnnəmə sədəqat lil füqərai vəl məsakin ilə axır ki, yəni sədəqələr sözündən burada məqsəd ki, sədəqələr fəqirlər üçün, miskinlər üçün, yəni zəkat. Bəli. Sədəqənin çox faydası var. Səvabı var və eyni zamanda da faydası çoxdur. Məsumlarımız Allahın salamı olsun onlara, yəni Peyğəmbər və onun əhl-i beyti əleyhimussalatu vəssalam. Sədəqə vermək haqqında çox sifarişlər buyurublar. Ondan əvvəl Qur'an-ı Kerimdə ki, onun savabı haqqında Allah Teala ayələr nazil eləyibdir. Hətta Allah Teala bənzədibdir o sədəqə verməyin, Allah yolunda nəfəqə verməyin ki, savabını, əvəzini Allah ona bənzədibdir ki, bir buğda dənəsi, bir toxum, ki, məsələ həbbə ki, ayə-i şərifədə buyurur ki, buğdanı, toxumu yerə əkəndə ondan görürsünüz ki, bu ki, əmbətət səbə sənabil, 7 dənə
sümbül əmələ gəlir. Bir buğdadan, bir toxumdan 7 sümbül, hərəsində də bəlkə yüzlərlə o cürə o buğda. Görür ki, 1-ə 700 və yaxud Allah buyurur ki, daha çox. Yəni onun əvəzi, onun nəticəsi çoxdur, səvabı çoxdur. Ayə-i şərifə Bəqərə surəsindən ki, Allah Teala buyurur, Bəqərə surəsinin 271-ci ayəsi, İn tubdu sədəqat fə ni'im mahiyyə. Sədəqəni verilmək haqqında. Allah bəyan edir, əgər sədəqələri aşkara versiniz, ibda, yəni izhar mənasındadır, İn tubdu sədəqat, əgər sədəqələri aşkar versiniz, nə gözəl şeydir. Və in tuxfuha və tuhal fuqara fəhvə xeyrun ləkum. Əgər, yox, əgər onu gizli surətdə, gizlədib gizli surətdə onu fəqirlərə versiniz, sizin üçün xeyirlidir və yukəffiru ənkum min səyyiatikum. Ki Allah Teala sizin günahlarınızdan bax, min orada bəzi mənasındadır ki, sizin bəzi günahlarınızı, bir çox günahlarınızı Allah Teala bağışlayar o sədəqəni gizlin verməyimizə görə. Müfəssirlərin bəziləri deyirlər ki, aşikar, müstəbbi sədəqələr üçündür. Amma və in tuxfuha və tuhal fuqara, aşikar üzrən vacibi sədəqələr üçün ki, yəni ki, o ki, xumusdur, zəkatdır, vacibi verin. Amma o gizlin ki, müstəbbi sədəqələrə işarədir. Amma ümum söz budur ki, İstər vacibi sədəqə olar, istər müstəbbi sədəqə, hər ikisi gözəldir. Hər ikisi gözəldir. Birincisi gözəldir ona görə ki, o xums verməyənlər, zəkət verməyənlər, müstəbbi sədəqə verməyənlər sanki onlar üçün də bir oyanışdır. Onları da bir qızıqlandırmaq ki, hərəkətə gətirməkdir ki, bəli ki, sədəqə verənin, xums verənin, zəkat verənin, Allah yolunda mal infaq eləyənin nüfuzi, hörməti cəmiyyət arasında olar və Allah Teala bərəkət verər, Allah Teala onu sevimli bəndələrindən qərar verər ki, qoy onlar da hərəkətə gəlsinlər. Bəli, fəssədəqətül ələn əksəru nitacən ki, Əllamə Təbatəbainin, Allah rəhmət eləsin, Əl-Mizan təfsirində o ağanın elə o ibarə ki, o cürə yazıb ərz eləyirəm. Fə sədəqətül ələn əksəru nitacən və sədəqətü sir əxləsu təharətən. Ki, aşikara sədəqə verməkin dünyada nəticələri daha çoxdur. Sədəqə verənlər çoxalar, xumus verənlər çoxalar ki, bəli görərlər ki, filan kəs verdi, sədəqə verdi, filan kəs zəkat verdi, filan kəs xumus verəndir, hörməti var, izzəti var. Ki, cəmaat ehtiram eləyir, bəs niyə mənə ehtiram eləməsinlər ki, bunlar da başlayarlar verməyə, bəli nəticəsi dünyada çox olar, yaxşı nəticəsi olar. Amma sədəqəni gizli verməyin ki, nəticəsi, ki, üstünlüyü odur ki, ixlas baxımından, riyakarlıqdan uzaq olmaq baxımından daha münasibdərdir, daha münasibdir. Sədəqənin faydaları haqqında bir neçə kəlmə məsumlarımızdan ərz etmək istəyirəm. Əmirul müminin Həzrəti Əl-Əl-Əs-Salatu Vəs-Salam buyurdular, Yutfəu bis-sədəqə əd-dəu vəd-dəbilətu vəl-qərəqu vəl-hərəqu vəl-hədmu vəl-cunun. Rabi deyir, Əl-Əl-Əs-Salam buyurdu ki, sədəqə verməklə ki, neçə dənə bəla insandan uzaq olar. Allah neçə bəlanı insandan götürər. Xəstəliklər, suda qərq olmaq, odda yanmaq, ya bir divar uçula, bir bina, bir ev uçula, altında qala, o cürə bəlaları Allah uzaq eləyər. Bəl cunun ki, əqlin aradan gedməsi, ağlı itirmək kimi bəlalar ki var, odda yanmaq, suda yanmaq, uçulu altında qalmaq, bu cürə bəlaların hamısını sədəqə insandan uzaqlaşdırar. Rabidir ki, hətta ədda səb'inə növən minəl bəla. Əmirul müminin 70 növ bəlanı saydı ki, dedi, bu 70 növ bəlanı sədəqə insandan uzaqlaşdırar. Nümunə üçün bir qissə istəyirəm, ərz eləyəm ki, əziz mömin bacı qardaşlarıma ki, mərhum Şeyx Səduq Həzrət İsa ələ nəbiyyinə və alihi və aleyhi sələtü və səlam ki, bir hədis, bir qissə ki, nəql olunur. Bir gün Həzrəti İsa Peyğəmbər keçirdi, bir dəstə insan əyləşmişdilər ki, gülüb danışırdılar.
şadiyalanıq eləyirdilər. Həzrəti İsa Peyğəmbər ki, onların yanından keçəndə salam verdi, bəli, nə hadisədir, nə baş veribdir. Dedilər, ey Allah Rəsulü, bəs bu kişinin qızı, bu kişinin oğluna gəlin köçürtmüşük ki, toy eləyirik ki, bugün toy eləyirik ki, ona görə bu cürə şadiyanalıq eləyirik ki, bayram əhval ruhiyyəsidir bizdə. Həzrəti İsa Peyğəmbər dedi ki, o qızın ömrü, o gəlinin ömrü bu gecə tamam olur. Ömrünün axır gecəsidir ki, yəni bu gecə əcəli başa çatır. Həmin gün keçdi, həmin o xanım ölmədi. Heç bir hadisə olmadı. Dostlar kədərləndi ki, Həzrəti İsa Peyğəmbərin dediyi olmadı üçün düşmənlər sevindilər. Dostlar kədərləndi, yəni kədərlənmək buna görə ki, Həzrəti İsa Peyğəmbərin dediyi olmadı. Amma düşmənlər ki, dil uzatdılar ki, əl-qol atdılar ki, bəli gördünüz, özün Allah Peyğəmbəri deyir, amma dediyi söz düz çıxmadı. Və bir neçə şəxs gəldilər, macəranı Həzrəti İsa Peyğəmbərə danışdılar ki, bəs o gün buyurdunuz, ey Allah Peyğəmbəri, amma həmin o xanım yaşayır. Həzrəti İsa Peyğəmbər bunlarla bahəm gəldilər o evə ki, çağırdılar, o xanımın sahibi əri qapıya çıxdı. Həzrəti İsa Peyğəmbər izin istədi ki, yəni bu mənada ki, əgər mümkünsə xanım ki, məhəccəb olsun, hicablansın, gəlsin, biz ondan iki kəlmə söz danışaq. Gəldi, bəli, soruşdular ki, Həzrəti İsa Peyğəmbər ələ nəbiyyinə və alihi və aleyhissalam soruşdu, sən hansı əməl sahibisən, nə əməl görmüsən? Dedi, ey Allah Rəsulü, mənim belə bir şayəstə bir əməlim yoxdur, amma bir şəxs, bir dilənçi həmişə gələrdi, ancaq bizim qapıya gələrdi. Biz ona bir neçə günlük təamın, yeməyin verərdik. Ki, çıxıb gedərdi, həftədə bir dəfə, bir neçə gündən bir bizim qapıya ancaq gələrdi. O gün ki, mən gəlin gedirdim, yəni dünənki gün ki, mən bu evə gəlin gələcəkdim. O gəldi, qapıda çağırdı. Hamının başı qarışıq olduğuna görə ona əhəmiyyət verən olmadı. Məcbur oldum. Gördüm, o şəxs nalə eləyir, əl qaldır, ilah pərvərdigarə. Bəs bu qapıya gələrdim, bu qapıdan başqa bir qapı tanımıram ki, cürət etmirəm, Allahım, mənə acdıqdan özüm pənah ver. İlah pərvərdigərə, necə olacaq mənim işim ki, yalvarıb ağlayırdı, mən öz yeməyimi, mənim üçün hazırlanan yeməkləri götürdüm, apardım, verdim, ona sədəqə verdim. Bir dənə şayəstə əməlim bu olubdur ki, dünən sədəqə vermişəm. Həzrəti İsa Peyğəmbər xanə sahibindən izin aldılar, evə gəldilər, həmin o qədim ki, yerdəki yataq salınlardı. O yatağı ki, qaldırdılar, gördülər bir əfi ilan orada ki, dünən bu ilan bunu öldürməli idi, bu xanımı öldürməli idi. Amma Allah Taala o xanımın verdiyi sədəqə müqabilində Allah Taala ki, o bəlanı ondan dəf eləyibdir. Bəli, sədəqə insandan bəlaları dəf eləyər. Amma elə bu demək deyil ki, sədəqə ancaq bəlanı insandan dəf eləyər. Yox, sədəqənin ümumiyyətlə faydaları çoxdur. O faydalardan biri də sədəqə ruzini çoxaldar. Yəni, sədəqə vermək istəyən belə düşünməsin ki, mən bu puldan sədəqə verəndə azalır, pulum azalacaq. Belə düşünməsin, əksinə, verdiyi gün sədəqə ruzi cəlb eləyir. Ruzunun çoxalmasına səbəb olur. İmam Sadiq əleyhissalatu vesselam buyurubdur ki, İnni lə umliqu əhyanən. Bəzən mənim çox sıxıntılı günlərim, yəni ki, əlimdə imkanım az olan günlərim olur ki, çox sıxıntı keçirirəm. Ehtiyacı var, amma kifayət qədər imamın pulu olmur. O sıxıntılı vaxtlarımda, o ehtiyacın əşəd vaxtlarında imam buyurur ki, neynirəm mən? Fə utacirullaha biz sədəqə. Mən Allahla ticarət eləyirəm. Neynə? Biz sədəqə. Bu səbəbiyyə mənasındadır ki, yəni sədəqə səbəbi ilə, sədəqə verməklə mən Allahla ticarət eləyirəm ki, Allah Taala mənim qazancıma, kəsbimə, mənim ki, Allah bərəkət verir. Bəli, sədəqə ruzi cəlb eləyəndir. Və odur ki,
Ağa Resulullah sallallahu aleyhi ve aleyhi Peygamber aleyhisselam buyur ki Ela kulli muslimin fi kulli yevm sedeqe. Her bir müsəlmana her gün sedeqə vermək vacibdir. Her bir şəxsə, her bir müsəlmana, müsəlman şəxsə her gün sedeqə vermək vacibdir. Qilə ya Resulallah, mən yutiqu zalik. Ya Resulallah, kimin buna gücü çatar? Her gün sedeqə vermək, axı biz o qədər imkan edə bilmirik ki, bizim bəzən olur pulumuz olmur. İmkanımız yoxdur sədəqə verməyə. Necə biz sədəqə verək hər gün? Həzrət buyurdu ki, sədəqə tək elə pulla deyil. Bugün deyəndə sədəqə ver, mümkündür. Elə hamımızın zəhninə o gələr ki, bəs yəqin pul verəm. Sədəqə yalnız və yalnız elə pul verməklə deyil. İmatətükəl əzə ənittəriq sədəqətun. Peyğəmbər əleyhissalam bir neçə şey saydı ki, yola bir şey düşübdü. İndiki vəxtlə deyək, daş, şüşə, insanlara, yolu keçənlərə ki, əziyyət eləyən bir şey düşübdü. Yoldan onu təmizləmək, götürmək, bir əziyyət verən bir şey ki, kənarlaşdırmaq yoldan sədəqədir. Və irşadukar rəcul ilə təriq sədəqətun və iadətukal məriz sədəqətun və əmrukə bil məruf sədəqətun və nəhyukə ənil münkər sədəqətun. Neçə şey saydı Peyğəmbər əleyhissalam? Bəli, xəstəni, mümin qardaşın xəstədir, xəstəni gedib başa çıxmaq sədəqədir. Yolun azıbdır bir kəs, yolu ona göstərmək sədəqədir. Əmr bə məruf eləmək, nəh əz münkər eləmək, bunların hamısı sədəqədir. Gözəl məsləhətlərin var qonşuluqda, yoldaşlıqda, dostluqda ki, öz məsləhətlərini əsirgəmirsən, məsləhət verirsən. Bunlar sədəqədir. Və Həzrət buyurur ki, Əl-kəlimətü təyyibə sədəqətun. Pak söz, təmiz söz sədəqədir. Və kullu xutvətin təxtuha ilə səlah sədəqətun. Namaza gedirsən, xüsusən məscidə gedirsən, hər bir addımın ki atırsan, hər bir addımın sədəqədir. Zəiflərə kömək etmək, imkansızlara, imkansızlara kömək etmək. Min əfzəli sədəqə, Həzrət buyurdu ki, sədəqələrin ən üstünüdür. Əzizlərim, dedik ki, Həzrət Peyğəmbər sallallahu əleyhi və alihi və məsum imamlarımız buyurublar ki, gözəl söz də Pak, təyyib söz də sədəqədir. Nə gözəl söz ola bilər Həzrəti İmam Hüseyin əleyhissalatu vəssalamın məzlumiyyətini insan dərk eləyib ana və onun məzlumiyyətini danışa deyə. İmam Sadiq əleyhissalatu vəssalamdan ki, nəql olunur. Həzrət buyurub ki, Əbu Əbdillah İmam Hüseyin əleyhissalamın xüsusunda onun müsibətində ki, qəm-qüssəyə dalıb, Ah çəkmək ki, o ah çəkənin nəfəsini Allah Taala təsbih sayır. Allah zikri sayır. Həzrətin məzlumiyyətini qulaq asıb danışmaq, İmam Hüseyin əleyhissalatu vəssalamın əza məclislərində, imamlarımızın məclislərində, gedib onların məvlud günlərində ola istər, istər əza günlərində və bilxüsus Seyyidü Şühəda Əbu Əbdillah Hüseyin əleyhissalatu vəssalamın məzlumiyyətini Gedib o məclisdə iştirak eləmək, qulaq asmaq, öyrənmək, demək, təbliğ eləmək, Allah yanında cihad kimi, sədəqə vermək kimi, ən üstün ibadətlər kimi sayılır. Allahın verir qizzəti cəlalına, xuda fərverdi, yara. Bizləri gözəl əməl sahiblərindən qərar ver, ilah fərverdi, yara. Dərgahıva uzanan ki, əllərimizi naümüd sinələrimizə qaytərmə, Bu günahkar əllərimizi Xuda pərvərdigarı Peyğəmbər, Ali Peyğəmbərin pak ətəklərindən üzmə. Bizləri Peyğəmbər və Ali Peyğəmbərlə məhşur elə. Əssalamu əleykum və rəhmətullahi və bərəkatuhu.